Əlim yandı məhsulun dəyərli izləyiciləri, sizə Cəllabadda olmayan qiymətlərlə super məhsullar göstərəcəm. Birinci başlayırıq buradan. Burada bir otaq dolusu gözəllik var. Ya Allah, bismillah, ya Rəsulallah. Tam zəmanətli. Baxın, tam zəmanətli. İkinci əl məhsullara zəmanət verən respublikada mən bizdən başqa bir firma tanımıram. Arçelik firmasınındır, No Force-dur. Üzərində sadəcə bir-iki detal var. Bunları da qiymətdə nəzərə alırıq. Cəmi 320 manat. Gold firmasının paltar yuvanı 6 kiloluq. İdeal vəziyyətdə hal-hazırda da işləyir və zəmanətlidir. Cəmi 150 manat. Paslanmaz qazımız bazarda 150 manatdan aşağı yoxdur. Əlim yandı məhsullarda cəmi 70 manat. 6 stul, 1 masa cəmi 150 manat. 10 manat, 10 manat hər iki lüstur. Baxın, baxın, bu 30 manatdır. Bax, bax, bunun gözəlliyinə bax. Bunun gözəlliyinə, bunun səliqəsinə bax. Mətbəx masa stulu, 3 stul, 1 masa cəmi 50 manat dəyərli izləyicilər. Daha sonra bax, bunun sən gözəlliyinə, bunun duruşuna bax. Yataq, döşək, sağ-sol tumba, dörd qapı dolab və termo. Hamısı birlikdə cəmi 500 manat və üzərinin atığını da nəzərə alırıq. Bizdə hər şey şəffafdır. Biz heç kəsi aldatmırıq. Nə varsa ortadadır. Dəyərli izləyicilər, soruşa bilərsiniz ki, bu nədir? Bunun izahını verim sizə. Çöldəki bu dolabımızın üst hissəsidir. Bu dolabımızın gözəlliyinə baxın, genişliyinə baxın. Bunun qiyməti cəmi 170 manatdır. Üstünü də əlbəttə quraşdırırıq. Daha sonra bu yatağımız döşəyi ilə bir yerdə cəmi 250 manatdır. Bu gördüyünüz 25-lik DSP-dən dəmir profilli açılan bazal divanın qiyməti isə cəmi 150 manatdır. Gəlib faydalana bilərsiniz, yararlana bilərsiniz. Əlim yandı məhsullar sizin xidmətinizdə durmağa davam edir.